Diyarbəkirin Bağlar qəsəbəsində hakim partiya olan AKP seçki məntəqələrinin birində Kürk HDP partiyasına meydan oxuyub. AKP-nin əsas namizədi Hüseyn Bəyoğlu seçki kampaniyasının növbəti gününə hazırlaşır. Bağlar xalqı artıq hizmət istiyor, artıq huzur istiyor, artıq iş istiyor. Huzurun da, hizmətin də, işin də AK Partili belediyecilerin elleriyle gelebileceğine inanıyorlar. Bağlarımız artık HDP'nin 20 yıldır rahatsızlık verdiği bu ilçeye artık Bağlar halkımız onlara kırmızı kart göstermiştir. Diyarbəkirin bir hissəsi təhlükəsizlik qüvvələrinin Kürt separatçılarını şəhərdən çıxartdığını kəskin döyüşlər zamanı dağıdılıb. AKP hökuməti indi şəhərin bərpasına maliyyə ayırıb. Yeni mənzillərin kimin olacağı hələ dəqiq deyil. Şəhərdəki döyüşlər nəticəsində məhv olmuş ərazilərdə əsasən şəhərin kasıb əhalisi yaşayır. Ankara'dan olan yüksək vəzifəli şəxslər bazar günü keçiriləcək əsas yerli seçkilərdən əvvəl inkişafı qiymətləndirmək üçün müntəzəm olaraq buranı ziyarət edirlər. AKP inanır ki, yenidən qurma işləri ilə yanaşı münaqişənin yaratdığı dağıntıların görüntüləri qələbə mesajını göndərir. Bağlarda kampaniya nümayəndələri əhalinin dəyişikliklərə hazır olduğuna inanır. Eski dönəmə dönmək istəmiyorlar. 2 sənə öncə bağlarda devamlı kepekler kapalıydı. Huzur yoktu. Gaz bombası vardı, kavga vardı, gürültü vardı. Yani huzur yoktu. Şimdi insanlarımız huzur istiyor, hizmet istiyor, iş istiyor. AKP'nin seçki kampanyası nümayəndələri polis müdafiə edir. Əvvəllər bağların əksər hissəsi təhlükəsizlik işçilərini keçə bilmədiyi bir ərazi idi. Kürd yönümlü HDP istehkamı 400 min adam üçün evdir. Burada yaşayan bir çox insan Kürd separatçıları olan PKK-yə qarşı təhlükəsizlik qüvvələrinin mübarizəsi dövründə öz kəndlərini tərk etmək məcburiyyətində olub. Lakin indi Bəyoğlu əhalisi dəyişikliklərin olduğuna inanır. Biz əsnaf olaraq çox-çox şikayətçiydik, yəni dükkanlarımızı açamıyorduq, həb yığın, həb ənqaz. Elhamdülillah bunlar da o ənqazı qaldırdılar, o yüzdən tərcihimiz AK Parti. Bəyoğlu bağlardakı HDP-yə dəstək gücünü və son zorakılığa qarşı qəzəbi nəzərə alaraq çətin bir döyüşlə qarşı qarşıyadır. Lakin Bəyoğlu'da insanlar keçmişə deyil, gələcəyə ümidlə baxır. Araba geliyor, evet. Peki, hürmet edelim. Allah'a emanet olun.